Dövlət Sərhəd Xidmətinin zabiti, ölkə başçısı İlham Əliyevə və Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyevə müraciət edib. Kamera qarşısına çıxmağa məcbur olan zabitin sözlərinə görə Dövlət Sərhəd Xidmətinin polkovniki Hacıyev Əzizbala əsgər anasına qarşı qeyri-əxlaqi hərəkət edib. Bu yolda nə olursa olsun, hətta canımdan keçmək bağlısına da olursun, heç vaxt fikrimə dönməyəcəm. Bu insanlar çalışırlar ki, buna görə də mənə işdən uzaqlaşdırsınlar. Mən artıq qərara gəlmişəm ki, bu video çəkişi yerləşdirim YouTube portalında və ölkə başına öz səsimi çatdırım. Hətta qısa bir məqamı çatdırım ki, bu insanlar o dərədə azınlaşırlar ki, hətta hərbi hissədə, hərbi hissə komandirinin mavini, Pakon Eytan Hacıyev Əzbala əsgər anasına qarşı, valideynə qarşı əxlaqsız təkliflərdə olmuşdu, ona qarşı cinsiz zorakılıq göstərmişdi. Bu barədə valideyn mənə dəfələrlə şikayət edilmişdi. Mən də bu barədə ona əsgər anasına qarşı, qadına qarşı etdiyi WhatsApp yazışmaları var. Mən bu barədə həbsə komandına bildirmişəm və bunlar bildirilər ki, olub-olub da deyə, yəni, bu nə olsun ki? Bu qadın da bilir ki, yəni, bu gün əsgər anasına qarşı belə hərəkət göstərən Polkovnik yüksək rütbəli hərbi qulluqçu sabah ölkənin torpaqlarını satmaqda da heç bir tərəddüd etməz. Mən bu arada Dövlət Sərhəd Xidmətinin rəhbərliyinə də bildirmişəm. Hətta Polkovnik Nəsrəddin Abbasova, Polkovnik Zahir Qasımova, General Leytenant Azad Ələkbərova, Polkovnik Örfə İşan Rəhmanova, Polkovnik Ramin Bağırova. Bunlar bu insanlar bildirirlər ki, bu faktı heç kim bilir bilmək məcburiyyətində deyil. Mən bilmişəm ki, o insan bilsə bu faktı, yəni, inanmıram ki, yəni, ona bu heç bir reaksiya verməsin də bu insanda. Mən biləm ki, belə bir halları bilsə bu insan konkret ciddi tədbir görəcək bu şəxslər barəsində. Bunlar bildirir ki, yəni, Elçin Quliyevə hər şey məcburiyyətini, sən deyək, ancaq tutmuşsan düpbədürüz yolu, Ramil Bağırov mənə bildirir. Sən deyək, hərdim deyək, əyri yola gelməyi də öyrənmənsən bu xidmət həyatında. Yəni, nə olursa olsun, mən heç vaxt yəni, bu ölkənin qanunlarını, ali qanunlarımızı, Dövlət Sərhəd Xidmətinin qanunlarını, istənilən hər bir qanunumuzu ölkə başçısı təsdiqləmişdi, onun tərəfindən təsdiq olunub və mən də özümə borc bilirəm ki, bu qanunları nə müəyyən olmuşdursa, qanunlarımızı qorumağa çalışın. Və bir daha xahiş edirəm ki, ölkə başçısından xahiş edirəm ki, mənim bu müraciətimi dinləyəsiniz və bu barədə Respublika Baş Prokurorunda araşdırma aparılması üçün göstəriş verməyinizi sizdən xahiş edirəm ki, bu insanların qarşısında qarşı mübarizə aparmaqda mənə köməkliyi göstərir. Bir daha sizdən bir böyük kimi, rəhbərim kimi, prezidentim kimi sizdən xahiş edirəm.